Növbəti görüş 60 kg çəki dərəcəsində yarım final qarşılaşması Elvin İsayev və Nəsrəddin Məmmədov qarşı-qarşıya gələcəklərindir. Elvin İsayev qırmızı küncdən ringə çıxdı. Gilant klubunun nümayəndəsi Elvin İsayev Gəncə boks məktəbinin yetirməsidir. Vaxtilə gənclər arasında dünya birinciliyi mükafatçısı olub. 2010-cu ildə Bakıda keçirilən yarışda, eləcə də bu idmançı Kaliningradda 19-22 yaşlar arasında Avropa çempionatında da qalib gəlib. Nəsrəddin Məmmədovla qarşılaşır. Maraqçı qeyd edək ki, Nəsrəddin Məmmədov da əslən Gəncəlidir. Neftçi klubunda hazırda Bakıda idmançı karyerasını davam etdirir. Elvin İsayev artıq bir dəfə Nəsrəddin Məmmədov Azərbaycan çempionatında məğlub edib. 60 kg çəki dərəcəsində bu iki boksçu 50 görüşdə üzə gəlirlər. Baxaq görək bu döyüş necə yekunlaşacaq. Elvin İsayev xeyli vaxtdır ki 60 kg çəki dərəcəsində Azərbaycan milli komandasının birinci nömrəsi hesab olunur. Dəfələrlə Avropa çempionatında çıxış edib. 2013-cü ildə Minskdə Belarusda Avropa çempionatı iştirakçısı oldu. Eləcə də ötən il Qazaxstanda dünya çempionatında çıxış edib. Bundan başqa bu boksçu Trabzonda Avropa Olimpiya təsnifat turnirində də mübarizə apardı. Həmin vaxt Elvin İsayev, mən deyərdim ki, müəyyən qədər hakimlərin qərəzli qərarları ilə üzləşdi və məhz Türkiyə boksçusu ilə görüşdə mübarizəni davam etdirə bilmədi. Nəsrəddin Məmmədov isə gənclər arasında dünya Avropa birinciliklərində çıxış edib və yaxşı nəticələr də göstərib, mükafatçılar sırasına da düşüb. Yenidən sürüşür Nəsrəddin Məmmədov, görünür onun boksörkasının altı bir qədər sürüşür. Yəni o qədər də uğurlu ayaqqabı seçməyib özünə, tez-tez ayağa sürüşür ringdə. ...2010-cu ildə elə onda Sərhəcdə keçirilmişdi gənclər arasında dünya birinciliyi. Yəqin ki, xatırlayırsınız, Salman Əlizadə və Şaban Şahbələngiyev həmin vaxt fəxri kürsünün ən yüksək pilləsinə qalxdılar. Elvin İsayev bürünc mükafat əldə etdi. Salman Əlizadə də hazırda Azərbaycan kubokunda finala yüksəlib. Elvin İsayev indi finala vəsiyə qazanmaq üçün mübarizə aparır. Təəssüf ki, Şaban Şahbələngiyevin karyerası istənilən kimi alınmadı. Bir qədər, mən deyərdim ki, ulduz xəstəliyi də bunda rol oynadı. Şahbələngiyev vaxtında öz zamanında ən istedadlı boksçulardan biri sayılırdı və öz üzərində sona qədər işləsə də şübhəsiz ki, o öz çəki dərəcəsində hazırda Respublikada ən güclərdən biri ola bilərdi. İsayevi görürsünüz yaxın planda. Artıq qeyd edim ki, finala vəsiyə qazanan idmançılarının sayına görə Rabitə birinci yerə yüksəldi. Rabitənin 4 idmançısı artıq finaldadır. Gilant klubunun 3 nümayəndəsi, Qəbələ və Bakı Fars klublarının 2 boksçusu
Finala vəsiqə qazanıb Neftçidən hələlik yalnız bir boksçu İbrahim İbrahimov finala yüksələ bilib. Referi görüş saxladı. Bir-birlərini itəliyirdi boksçular və buna görə də hakim görüş saxlamalıdır. Yenidən divançara ayırır hakim. Çox tez-tez tutur əli ilə Nəsrəddin Məmmədov rəqibini. Dur yenən növbət dəfə əllə tutmalıdır rəqibini və artıq biz bir neçə görmüşük. Xəbərdarlıq oluna bilər Nəsrəddin Məmmədova görüşlərin gedişində. Dəfələrlə idmançılar bu cür yola əl atdıqda, əli ilə rəqibinə tutduqda xəbərdarlıq oluna. Ardıcıl Elvin Sayev 2 dəfə rəqibinə zərbə endirdi. Nəsrəddin Məmmədov isə növbət dəfə rəqibini tutdu. Və budur, indi yəqin ki, xəbərdarlıq olunacaq. Bəli, Nəsrəddin Məmmədova xəbərdarlıq olunur. Artıq əcnəbi hakimlərdir, yəni burada heç bir güzəşdən söhbət gedə bilməz. Əgər dəfələrlə tutursansa, əlinlə saxlayırsansa, həmin boksçuya 100% xəbərdarlıq edəcək. Hakim indi biz bunu şahid olduq. Nəsrəddin Məmmədov xəbərdarlıqla cəzalandı. Bir qədər gərgin keçdi bu döyüş, amma Elvin Sayevin üstünlüyü var. Elvin Sayev daha çox dəqiq zərbələr endirir. Növbət dəfə Nəsrəddin Məmmədov yerə yıxılır və Elvin Sayevə bu dəfə xəbərdarlıq edəcək. Bəli, Elvin Sayevə də xəbərdarlıq olundu rəqibi itələdiyi üçün, yerə yıxdığı üçün. Artıq hər iki boksçuya bir xəbərdarlıq olunur. Hətta görüşlərin birində Azərbaycan Kuboku yarışlarında hakim bir boksçu 3 dəfə xəbərdarlıq edərək onu yarışdan uzaqlaşdırdı, diskvalifikasiya etdi. Yəni belə hallarında biz şahid olmuşuq. Burada Nəsrəddin Məmmədov əli ilə itələdi rəqibini. Daha sonra Elvin Sayev də eyni metoddan istifadə etdi. Üçüncü round başlayır, 50-ci round. 60 kg çəki dərəcəsində Elvin Sayev və Nəsrəddin Məmmədov qarşı-qarşıya gəlir. Referi növbət dəfə döyüş saxladı. Çox gərgin görüş keçir. İndi hakimə etirazını bildirirdi Nəsrəddin Məmmədov, amma bu heç nə dəyişmədi. Artıq Nəsrəddin Məmmədova ikinci xəbərdarlıq edildi. Daha bir zərbə. İndi Nəsrəddin Məmmədov rəqibə dəqiq zərbə vura bildi, ancaq Elvin Sayev də buna cavab verir.
Qarşılıqlı zərbələr 3-cü raundun sonları çox gərgin keçir. Hələ 1 dəqiqə 40 saniyə var 3-cü raundun başa çatmasına. Nəsrəddin Məmmədov və Elvin İsayev arasında olan döyüş qarşılıqlı zərbələrlə keçir. Və görək sonu necə yekunlaşacaq bu döyüşün. Sol yenidən Sayevin zərbəsi dəqiq aldı və Nəsrəddin Məmmədov növbət dəfə əli ilə tutdu rəqibini. Artıq 2 xəbərdarlıq var bu boksçunun, ona görə də bu qədər ehtiyatlı olmalıdır. Yenidən 2 zərbə endirir rəqibinə. Sol ələ yenə də ardıcıl zərbələr Elvin İsayevdən. Son 50 saniyə 3-cü raundda. Artıq bir neçə saniyə qalıb qarşılaşmanın yekunlaşmasına. 3-cü raunddur. 60 kg çəki dərəcəsində yarı-final döyüşü Elvin İsayev və Nəsrəddin Məmmədov ringdə qarşı-qarşıya gəlirlər. Artıq döyüş başa çatır. Mənə gəlir ki, Elvin İsayev bu görüşdə qələbə qazanacaq. Hər halda hakimlər ona daha çox xal verəcəklər. Çünki o daha çox dəqiq zərbə endirdi və yəqin ki Elvin İsayev qalib elan olunacaq. Tələsməyən rəsmi nəticələrin elan olunmasını gözləyək. Hər iki boksçu ringin mərkəzinə dəvət olunur və indi nəticə elan olunur. Bəli, 3-0 Elvin İsayev 28-26, 28-26 və 28-26 gözləndiyi kimi hər üç hakim tərəfindən qalib elan oldu. Və Elvin İsayev artıq finaldadır. Gilanın 4-cü nümayəndəsi finala vəsiqə qazanır. Gilan klubunun artıq Gilanın rabitə finala vəsiqə qazanır. İdmançıların sayında bərabərliyə maliklər. Hər iki komanda, hər iki klubun 4 boksçusu artıq finaldadır. İndi isə Albert Səlimov, dünya və Avropa çempionu Albert Səlimov ringə dəvət olunacaq. Onun rəqibi Nihat Seyidovdur. Qəbələ klubunun nümayəndəsi Albert Səlimov. Vaxtilə Arbaq Fars klubunun heyətində